Sponsorlar 175 yük daşıma və evakuasiya xidməti. İlğım, ədviyyat möcüzəsi. Bir daha hər birinizi salamlayıram. YouTube kanalımızda xoş gördük hər birinizi. YouTube kanalındakı maarifləndirici videolarımıza davam etməkdəyik. Oğlan uşaqlarında uroloji problemlərdən, xüsusilə cinsiyyət orqanındakı problemlərdən danışıram. Və bu dəfəki videomuzda isə CD kanalının uç hissəsində MEA darlığı dediyimiz darlıqdan bəhs edəcəm. Daha çox valideynlərin bizə şikayət edərkən, doktor, bu uşaq çox incə CD-yə gedir, nazik şəkildə CD-yə gedir. Yaxud da biz baxırıq, uşaq CD-yə getmək istəyir, gücənərək CD-yə gedir, 5 saniyə, 4 saniyə, bəzən 10 saniyə dayanır, təkrardan qarın əzələləri ilə güc verərək təkrardan CD-yə getməyə başlayır və yaxud da CD-yə gedib gəlir, 5-10 dəqiqə keçəndən sonra yenə CD olduğunu bizə deyir və təkrardan gedib çox iynə ucu nazikliyində CD-yə getməyə başlayır. Və bu bizə artıq belə deyək, yol göstəricidir ki, bu uşağın CD kanalında bir problem var. Öncə CD kanalın uc hissəsinə gözümüzlə baxıb müayinə edirik. Həqiqi bir darlıq görürüksə, adətən ilk başda ora hər hansı bir kateter müayinəsinin, kateterlə uşağın hər hansı bir ağrı kəsici etmədən və ya yatızdırıcı sedasiya etmədən çox kateterizasiya ilə müayinə etməyi tövsiyə etmirik. Çünki ön hissədən keçsə belə o kateteri müəyyən qədər, CD hissəsinə qədər irəlilədib, həqiqətən kanalda bir ilişmə, takılma, obstruksiya olmadığından əmin olmamız lazım. İndi biz oyaq vəziyyətdə bir uşağa bu işləmi ediriksə, bu həm travmatisi etmiş oluruq, həm də ağrı vermiş oluruq. Təbii, təcili situasiyaları çıxmaq şərtidə ki, bəzən uşaqlara təcili kateter taxmaq məcburiyyətində qalırıq. Digər bir məsələ isə uşağın sünnətli və ya sünnətsiz olmasıdır. Biz bilirik ki, sünnətsiz uşaqlarda postit balanit dediyimiz, yəni o cinsiyyət orqanının uç hissəsinin və kəsilməsi planlanan o dərinin iltihablanmasına bağlı olaraq, kanalın uç hissəsində fibrotik toxuma yaranıb, darlıqlara səbəb ola bilər. Bu, daha çox sünnətsiz insanlarda, böyük yaşlarda ortaya çıxan darlıqların səbəblərindən biridir. Digər səbəb isə sünnətli uşaqlarda gördüyümüz problemdir. Bunun da iki əsas səbəbi var. Birincisi, sünnət sonrasında uşağın bezlə keçirdiyi təmas müddətinin uzanması, yəni deyək, sünnət olmuş bir uşaqdır. Bezin içərisində CD-in təsiri ilə, xüsusilə CD tərkibindəki amoniakın təsiri ilə orada fibrotik dəyişikliklər baş verə bilər, yəni zədələnmələr baş verə bilər kanal ucunda və çünki bilirik ki, sünnət dərisinin bir üstünlüyü orqanın uç hissəsini qorumaqdır. Əgər burada sünnət dərisi yoxdursa, o orqanın uç hissəsi bu qorunmadan məhrum olur və ora dəymiş nəcisin, CD-in qarışığı və ya turşusu belə deyək, o hissədə zədələyici problemlər yarada bilər ki, bu da zamanla CD kanalın uç hissəsində darlıqlara səbəb ola bilər. Digər bir səbəb isə sünnət sırasında penis başına doğru uzanan bir damar var, arteriya damarı var ki, incə bir damardır. Bunun frenulyar arteriya dediyimiz bir arteriyadır ki, bu damar da sünnət sırasında kəsilərsə, o zaman təbii bir yerin damarı, yəni qidalandıracaq damar yoxdursa, bu hissənin qidalanması zəiflədiyinə görə orada fibrotik dəyişikliklər, yəni kiçilmələr baş verir ki və zamanla kanal daralır. Hətta belə bir araşdırma var ki, təqribən 5 yaşından böyük sünnətli uşaqlardakı kanal ucu darlıqlarının təqribən 50%-ə qədəri sünnət sonrasında baş verir. Ona görə sünnət işləmi, sünnət proseduru sırasında o arteriyanı qorumağa çalışmaq lazımdır. Sadə sünnət deyib keçmək olmaz. Mütləq şəkildə damar qatına diqqət olunmalıdır ki, o damar zədələnməsin. Zədənlərsə və ya kəsilərsə və ya rutin olaraq kəsilərsə, gələcəkdə belə bir problemin ortaya çıxmasına səbəb ola bilər. Nə edirik kanal ucu darlıqlarında? Necə bir problem yaradır? Daha çox uşaq CD-yə gücənərək getdiyinə görə uzun vadədə uşaqlarda CD kisəsində artıq CD-in qalmasına, infeksiyalaşmasına, uşağın qarın əzələləri ilə güc verərək CD kisəsini yığıb o CD-yi xaric etməsinə səbəb olur ki, bu da CD kisəsi divarında qalınlaşmaya, əzələ qatının divarının fəaliyyətinin zəifləməsinə, ikincili problemlərin yaranmasına, qeyri-neyrogen CD kisəsi dediyimiz problemlərin yaranmasına və s. səbəb ola bilər. Eyni zamanda diaqnozunu qoyulmaq üçün bir CD-yə getmək üçün bir test vardır, uroflometriya testi deyirik. Əgər uşaq CD-ni özü deyə biləcək bir uşaqdırsa, bu testi edərək onu təyin etmək mümkündür. Deyə bilməyən uşaqdırsa isə, dediyim kimi, onu gərəkirsə anesteziya altında baxıb, kateterizasiya edib və ya kamera ilə girib o darlığın olub-olmadığını təsbit etməmiz mümkündür. Əməliyyat etmək üçün nə edirik? Darlığı təsdiqlədiksə, kanal uç hissəsində kiçik bir cərrahi proseduru edirik.
Orada iki üsul var. Çobud şəkildə yırtma üsulu var ki, kanalı belə genişlədib yırtılır. Bunun təkrar etmə ehtimalı yüksəkdir. Bir də səliqəli şəkildə oranı kəsib, yəni biraz genişlədib, kəsib deməyim, ətrafında çox-çox incə bir şəkildə 7-0 dediyimiz tikişlərlə səliqəli şəkildə dairəvi tikişlər qoyuruq ki, və o sağalma müddətində o tikişlər oranın yapışmasının qarşısını alır. Bəzən isə çox ciddi olmayan darlıqlarda yerli steroid kremlərdən istifadə etməklə, bəzi kremlərdən istifadə etməklə kanalın uzunun erkən dönəmdə daralmasının qarşısını almaq mümkündür. Hər nə olursa olsun, əgər uşaqlarınızın çox incə bir şəkildə sidiyə getməyini görürsünüzsə və ya dediyim kimi gedərkən fasilələrlə sidiyə getməyini görürsünüzsə, bir problemin xəbərçisi ola bilər, müayinə etdirmənizi tövsiyə edirəm. Diqqətinizə görə təşəkkür edirəm, sağ olun.